Şamaxı rayonudur. Biz Qalapuqurd qalasına çıxırıq. Aşağı baxsanız görürsünüz ki, yollar çox çətindir. Bura Qalapuqurd qalasının qalıqlarıdır. Bu qalanın dəqiq tikilmə tarixi məlum deyil. Güman edilir ki, hələ Monqolların yürüşü zamanı, yəni 13-cü əsrdə bu qala artıq mövcud idi. Yüksək dağlarda yerləşir. Çox böyük ərazini əhatə edir. Təxminən 18 hektar. Və bu da bildirir ki, burada kifayət qədər çox əhali sığınacaq tapırdı. Təhlükə zamanı Şamaxı əhalisi dağlara çıxırdı və belə qalalarda sığınacaq tapırdı. Tarixdən bəllidir ki, Səfəvilər Şirvana hücum eləyəndə Şirvanşahlar bu qalada müdafiə olunurdu. Və sonra bu qala Səfəvi-Osmanlı müharibələrində də istifadə olunurdu. Ondan sonra bu qala baxımsız qalıb və tədricən dağılıbdı. Meşədə belə qala divarlarına rast gəlmək mümkündür. Yəni bu müdafiə sistemi çox möhkəm olub, görürsünüz ki, böyük daşlardan örülmə divarlardır. Və belə divarları dağ boyunca meşənin müxtəlif yerlərində rast gəlinir. Və olduqca əl çatmaz yerlərdədir. Burada da divar davam edir. Dərəyə düşür. Bu isə qala divarından aşağı açılan mənzərədir. Çox böyük uçurum var. Yəni bura çıxmaq çox çətindir və buradan çox asanlıqla müdafiə olunmaq mümkündür. Bura qaladan çox hansısa tikilinin qalıqlarına oxşuyur. Dörd bucaqlıdır, qabağa çıxır. Çox maraqlı bir yerdir. Yanında da başqa belə tikili var. Yəni dağ başında təkcə müdafiə divarları yox. Bütöv bir şəhər var. Hal-hazırda buralarda bəzi yerlərdə arxeoloji qazıntılar başlanıbdır.